Salam, hər vaxtınız xeyirli olsun. Masazırda 569 nömrəli marşruta yaxın, marşrutdan 50 metr aralı məsafədə 3 otaqlı həyət evi satışdadır. Ev 1,8 sotda tikilibdir. 100 kvadratdır. Yəni 100 kvadratdan ibarətdir. Bu evin üst görünüşü və burada göründüyü kimi həyəti, geniş bir həyəti qalıbdır. Həyətinə beton döşənibdir. Geniş bir darvazası. Qurunç suların atması üçün belə bir trap xətti çəkilibdir. Onu qeyd edim ki, qaz, su, işıq daimidir və kombi aparatı da və radiatorlar da var. Bura həyətində belə bir şkafı var ki, və burada da bax, kombi aparatı da yerləşdirildi. Ehtiyat süsəni də var. Bir daha həyətini göstərim. Evin onu qeyd edim ki, kürsülüdür. Evə daxil olduqda geniş bir dəhlizi və bu göründüyü kimi bax, bura belə bir geniş mətbəxi qalıbdır. Mətbəx studiya olubdur. Yəni geniş qalıb, yəni açıqdır hər tərəfi. Belə bir geniş mətbəx yaranıbdır və burada da enli bir qapı və bu qapıdan da belə bir geniş zal otağına keçilir ki, bax, belə bir geniş zal otağı var. Döşəməsi laminatdır. Ev göründüyü kimi tam təmirli formadadır, təmirlidir. Bax, burada isə belə bir geniş ikinci bir koridor demək olar və bu, bax, belə bir yer saxlanılıbdır ki, burada da şkaf yığmaq mümkündür. Və sağ tərəfdə yataq otağı yerləşir. Qeyd edim ki, ev 3 otaqdan ibarətdir. Sənəd qaydasında da çıxarış mülkiyyətdir. Notarial kontorda alqı-satqıya gediləcək. Bura isə ikinci bir yataq otağı. Yəni, ümumi üçüncü bir otaq. Və bax, burada da belə bir boşluq var ki, artıq şkafda qoyulubdur. Şkaf yeri var. Burada əlavə şkafda yığmaq olar. Kombi üçün də yeri burada saxlanılıb və hamam otağı. Mətbəx kafedir. Qeyd etdiyim kimi, sənəd qaydasındadır. Çıxarış mülkiyyətdir. Bu evin başlanğıc qiyməti 54.000 manat deyilir. Real alıcıya endirim olunacaqdır. Hər kim alırsa Allah xeyrini versin.